Bir qədər öncə də anons etdiyimiz kimi, Ağsu rayonunun Pirhəsənli kənd ərazisində bir nəfərin ölümü, 4 nəfərin xəsarət alması ilə nəticələnən avtomobil qəzası baş verib. Ağsu sakini 1974-cü il təvəllüdlü Elşad Əmircan oğlu Musayevin idarə etdiyi Mercedes markalı minik maşını, qarşı tərəfdən gələn Ağsunun Pirhəsənli kənd sakini 1979-cu il təvəllüdlü Əfrail Məhəbbət oğlu Qurbanovun idarə etdiyi Volkswagen Polo markalı minik maşını ilə toquşub. Hadisə zamanı hər iki avtomobilin sürücüsü, eləcə də sərnişinlər 1999-cu il təvəllüdlü Valeh Teymur oğlu Valehli, 1973-cü il təvəllüdlü Sevda Zülfü qızı Məmmədova yaralanıblar. Onlar Ağsu Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Digər sərnişin 1996-cı il təvəllüdlü Sərfinaz Teymur qızı Valehli dünyasını dəyişib. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır. Xəstələr müvafiq yardım göstərilmiş. Bir nəfərin xəsarəti ağır olduğu üçün təcili tibbi yardım avtomobili ilə Bakı şəhər travmatoloji yüzünə göndərilmişdir.